Şəhərə gələn prezident İlham Əliyev və birinci xanım Mehrəbən Əliyeva qısa müddətdə istifadəyə verilən Qaraqay otelinin yenidən qurmadan sonra açılışında iştirak etdilər. 1980-ci ildə işə düşədilən otelin binası 1992-ci ilin mayında Şuşa şəhərinin işğalı nəticəsində öz fəaliyyətini dayandırıb və baxımsızlıqdan tamamilə yararsız vəziyyətə düşüb. Şuşa şəhəri Müzəffər Azərbaycan ordusunun şanlı zəfəri nəticəsində Ermənistanın işğalından azad edildikdən sonra 2021-ci ildə Prezident İlham Əliyevin təbərlığına əsasən oteldə təmir, bərpa və yenidən qurum işləri həyata keçirilməyə başlandı. Müasir səviyyəyə çatdırılan oteldə Şuşa şəhərinə səfər edəcək qonaqların rahatlığı üçün hər cür şərait yaradılıb. Burada müxtəlif kateqoriyalı otaqlar var. Binada restoran və bar qonaqların ixtiyarına veriləcək. Burada işgüzar görüşlərin və tədbirlərin keçirilməsi üçün konfrans otağı yaradılıb. Otel ərazisində avtomobil dayanacağı nişədilib. Da Otele yaxın olan parkın ərazisi abadlaşdırılıb, fəvvarələr qurulub və park işqaldan əvvəlki görkəminə qaytarılıb. Daha sonra dövlət başçısı və birinci xanım Mehrəbəni Əliyeva görkəmli Azərbaycan şairi Mollə Pənah Vaqifin büstlüyünün açılışında iştirak etdilər. Molla Panah Vaqifin 1957-ci ildə tunçdan hazırlanan büstü 1958-ci ildə cıdır düzünə yaxın ərazidə qəbrüstü abidə kimi yerləşdirilib. Daha sonra 1976-cı ildə şairin şiradakəvinin yaxınlığına köçürülmüşdü. 1982-ci ildə Vaqifin məqbrəsinin açılışından əvvəl büst və onun ətrafı təmir edilərək büstün postamenti dəyişdirilmişdi. Büst 1992-ci ildə Şuşa şəhərinin işğalı zamanı erməni vandalizminə məruz qalaraq dağıdılıb. 2021-ci ildə Prezident İlham Əliyevin göstərişinə əsasən abidə onun müəllifi, əməkdar incəsənət xadimi Hayrət Abdullayevanın ilkin eskiz layihəsi əsasında yenidən qurulub. Heydər Əliyev fondunun dəstəyi ilə birincidən hazırlanan büst öz əvvəlki yerinə qaytarılaraq Şuşa şəhərində Molla Pənah vaqifinin Şuşadakı evinin yaxınlığında quraşdırılıb. Şadamovla Pənah Vaqifin muzey-meqbara kompleksinin təmir-bərpa və yenidənqurma işlərindən sonra açılış oldu. Prezident İlhaməliyev və birinci xanım Mehrəbanəliyeva açılış mərasimində iştirak etdilər. 1982-ci il yanvarın 14-də Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin təşəbbüsü və iştiraki ilə Azərbaycanın qədim mədəniyyət mərkəzi Şuşa şəhərində Molla Pəna Vaqifin məzarı üzərində ucaldılan əzəmətli məqbarənin açılışı olmuşdur. Məhz bu səfər çərçivəsində ümumilli lider Heydər Əliyev Vaqif poeziya günlərinin keçirilməsi ilə bağlı göstəriş verdi və həmin ilin 29 iyul-3 avqust tarixlərində Şuşada Vaqif poeziya günləri keçirildi. Müze Membara kompleksinin divar düzünə yaxın bir ərazidə dahi şairin məzar üstündə işə düşülmüşdü. Dördkünc quruluşa malik və mərmərlə bəzədilən türbənin inşası məsələsi həll edilərkən ətrafdakı dağ mənzərəsi və şəhərsalma xüsiyyəti nəzərə alınaraq Azərbaycanın qülləvari türbələrinin kompozisiya quruluşundan istifadə edilmişdir. Məqbrənin nişasında xalq memarlığının yerli ənənələrinə monumental dekorativ və tətbiqi plastika vasitələrinə yer verilmişdir. Türbənin daxilində Molla Pənah Vaqifin heykəltəraş Albert Mustafaev tərəfindən hazırlanan büstü qurulmuşdur. 1992-ci il Şuşa şəhərinin Ermənistan tərəfindən işğalı nəticəsində kompleksin binası və burada sərgilənən bütün eksponatlar məhv edildi. Məzəffer Azərbaycan ordusunun şanlı zəfərindən sonra 39 il əvvəl məqbarənin açıldığı gündə, yanvarın 14-də Şuşa şəhərinə səfəri zamanı məqbarəni ziyarət edən Azərbaycan prezidenti İlham Əliyevin tapşırığına əsasən burada təmir, bərpa və yenidən qurma işlərinə start verildi. Məqberədə təmir, bərpa və yenidənqurma işləri Heydər Əliyev Fondu tərəfindən aparılıb. 2021-ci ilin mart ayından başlayaraq türbə ilki mərhələdə konstruktiv müayinədən keçirilərək tələb olunan hissələr üzrə gücləndirmə tədbirləri araşdırılıb və bu çərçivədə işçi layihələri hazırlanıb. İşçi layihələrin əsasında xarici mütəxəssislər tərəfindən təyin edilən xüsusi kimyəvi materiallarla elementlərin konstruktiv bərpi işləri yerinə yetirilib və Korroziyaya qarşı əlavə tədbirlər görülüb. Həmçinin abidənin dam örtüyü yenidən qurulub. Topoqrafiya işləri nəticəsində əldə edilən məlumatlar üzrə, o cümlədən ərazidə axtarış işləri keçirməklə qırılmış, dağılmış üzlük hissələrinin əldə edilməsi ilə birlikdə abidənin ilkin ölçülərinin bərpası məqsədi ilə memarlıq işçi layihələri hazırlanıb. Bu layihələr əsasında isə fasadın və daxili hissələrin divar səthləri mərmərlə üzlənib və abidənin tarixi görkəmi bərpa edilib. Bundan əlavə ərazidən tapılan Tökmə alüminium şəbəkə nümunəsi əsasında hazırlanmış. İşçi layihələr üzrə bütün şəbəkə və dekorlar, o cümlədən giriş qapısı tökmə üsulu ilə alüminium materialdan tələb olcutu ölçüləri qorunmaqla hazırlanıb, Şuşa şəhərinə gətirilərək layihə üzrə quraşdırılıb. Salonun mərkəzində qəbir daşı üzərində qara mərmərdən sənduqə qoyulub, İlkin formanın bərpası nəzərə alınmaqla büst ağ mərmərdən işlənip hazırlanaraq quraşdırılıb. Abidənin hər detallında tarixi görkəm qorunub saxlanılıb. Abidə kompleksinin bütün infrastrukturu yenidən qurulub, yağış suları üçün drenaj xətləri və elektrik xətləri çəkilib quraşdırılıb. Landşaftda istinat divarları və meydança tarixi görkəmi çərçivəsində qranitlə üzlənib. Eyni zamanda ətrafda o dövrün şəkillərində əks olunduğu kimi müxtəlif növ qızıl gül çolları əkilib. Azərbaycan musiqi mədəniyyətinin inkişafında böyük xidmətlər göstərən, professional vokal məktəbinin təşəkkülü və təkamülündə mühüm rol oynayan xalq artisti Bülbül Şuşa şəhərində yerləşən və 1982-ci ildən ev muzey kimi fəaliyyət göstərən bu evdən adlanıb. Prezident İlham Əliyev və birinci xanım Mehrəbəni Əliyeva ev muzeyinin açılışında iştirak etdilər. İmparator lider Heydər Əliyevin göstərişi əsasında Şuşa şəhər xalq deputatları sovetinin icraiya komitəsi 1982-ci il 31 avqust tarixli qərarı ilə Bülbülün doğulduğu və yaşadığı evin ev muzeyinə çevrilməsi barədə qərar qəbul etmişdi. 1982-1983-cü illərdə bina təmir olunaraq muzey ekspozisiyası qurulub və binanın önündə inzibati bina inşa edilib. Muzeydə Bülbülün uşaqlıq illərinə aid şəkillər, şəxsi əşyalarından bəziləri, o cümlədən onun qavalı da nümayiş etdirilirdi. Müzeydə Bülbülün yaradıcılıq, elmi tədqiqat, pedaqoji, ictimai fəaliyyətini əks etdirən 9000-ə yaxın sənəd toplanmışdı. Burada həmçinin Azərbaycanda yeni vokal məktəbinin yaradılmasında, xalq musiqisinin öyrənilməsi və təbliğində Bülbülün çox illik səmərəli yaradıcı işini təsdiq edən materiallar nümayiş etdirilirdi. Ev muzeyi 1992-ci ildə I Qarabağ müharibəsi zamanı erməni vandalizminə məruz qalaraq fəaliyyətini dayandırıb. 2021-ci ilin yanvar ayının 14-də Şuşa şəhərinə səfəri zamanı ev muzeyini ziyarət edən prezident İlham Əliyevin tapşırığına əsasən muzeydə aparılan təmir bərpa və yenidən qurma işləri artıq başa çatıb. Bərpa işləri zamanı eyvana çıxan divarlarda suvaq altından daş üzərində yonulmuş ərəb və libası ilə 2 yazı və günəş simvolunu əks etdirən təsvir aşkar olunub. Yazıların birində qurandan ayə, digərində isə evin tikilmə tarixi qeyd edilib. Divarın üzərində yeni aşkar olunmuş yazı əsasən bina 1788-ci ildə işə düşüb. Bina tipoloji mənsubiyyətinə görə Qaraqabğ və Azərbaycanın tarixi yaşayış binalarının xüsusiyyətini özündə əks etdirir. Otaqların daxili quruluşu Azərbaycanın ənənəvi evlərinə xasdır. Şuşa şəhərinin işğalı zamanı ev yararsız hesab olunub. Yükdaşıyıcı divarlarında çatlar əmələ gəlmiş və divarlar çöküb. Bərpə zamanı bütün yükdaşıyıcı divarların bü növrəsi möhkəmləndirilib, çat olan divar hissələrində yenidən qurmuşlar aparılıb. Binanın daxili otaqlarında çürümüş taxta döşəmələr yenilərilə vəz olunub. Dam örtüyü, qapı və pəncərələri çürümüş və istismara yararsız halda olduğundan, binanın tarixi görkəmli qorumaq şərti ilə yenisi ilə əvəz edilib. Bülbülün ev muzeyinə məxsus həyat yanı sahə ilkin görkəmini saxlanılmaqla bərp olunub. Hazırda binada Bülbülüm muzey ekspozisiyası qurulub. Ev muzeyinin həyətində Bülbülün yeni hazırlanan büstü qaldılıb. Bülbülün Şuşa şəhəri işğal altında olduğu dövrdə vandalizmə məruz qalmış büstü isə Erməni vəhşiliyini nümayiş etdirmək məqsədi ilə saxlanılıb. Sonra prezident İlham Əliyev və birinci xanım Mehrəbəni Əliyeva Şuşa Şəhərində görkəmli Azərbaycan bəstəkarı Üzeyir Hacıbəylinin heykəlinin açılışında iştirak etdi. 1985-ci ildə Üzeyir Hacıbəylinin 100 illik yubiley münasibəti ilə Şuşada bəstəkarın heykəli qaldırılmışdı. Heykəltəraş Əhməd Salikov tərəfindən hazırlanan abidə 1992-ci ildə 1-ci Qarabağ müharibəsi zamanı erməni vandalizminə məruz qalaraq tamamilə məhv edilib. Dövlət başçısının təpşirəyinə uyğun olaraq bəstəkarın yeni heykəli hazırlanıb. Heykəlin modeli qalmadığından yeni abidə o dövrün mətbuatında dərrc olunan və arxivdə saxlanılan fotolar əsasında yaradılıb. Heydər Əliyev fondunun dəstəyi ilə bürüncdən hazırlanan heykəl Şuşa şəhərində öz əvvəlki yerində quraşdırılıb. Abidə heykəltəraşlar Aslan Rüstəmov, Teymur Rüstəmov, Mahmud Rüstəmov tərəfindən hazırlanıb. Prezident İlhaməliyev və birinci xanım Mehrəbanəliyeva Üzeyir Hacıbəylinin Şuşa şəhərindəki ev muzeyində aparılacaq işlərlə tanış oldular. Görkəmli bəstəkar, peşəkar musiqi sənətimizin və milli operamızın banisi Üzeyir Hacıbəylinin ev muzeyi Şuşa şəhərində Ermənistanın işğalına dəfə fəaliyyət göstərib. Erməni işğalçı qüvvələrinin vəhşiliyi nəticəsində muzeydəki dahi bəstəkarın həyat və yaradıcılığı ilə bağlı 1700 eksponatdan yalnız 100-ə yaxını sağlamat qalıb qalanı məhv edilib. Hazırda Heydər Əliyev Fondu tərəfindən ev muzeyində aparılacaq işlər üzrə layihə hazırlanıb. Ev muzeyində həyata keçiriləcək işlərdən sonra burada 1992-ci ildə muzeyin Bakıya təxli edilmiş eksponatlarının yerləşdirilməsi nəzərdə tutulur. Bunlar Üzeyir Hacıbəylinin fotoşəkilləri, məktubları, əsərlərin partituraları və şəxsi əşyaları olacaq. Sura Prezident İlham Əliyev və birinci xanım Mehrəban Əliyeva Şəhda otel və konfrans mərkəzinin təməl qoyma mərasimində iştirak etdilər. Şö şəhərinin tarixi görkəminin bərpası, əvvəlki şöhrətinin özünə qaytarılması və ənənəvi dolğun mədəni həyatına qovuşması üçün bərpa quruculuq işləri sürətlə davam etdirilir. Qədim dövrdə Şuşa böyük İpək yolunun əsas qovuşaqlarından biri idi. Avropa və Şərq şəhərləri ilə birbaşa ticarət əlaqəsi saxlayırdı. Bu şəhərlərə davamlı gəlib-gedən tacirlərin gətirdiklərini malları saxlamaq üçün karvansaraylar tikilirdi. Karvansaray konseptinə əsas götürərək Şuşa şəhərinin mərkəzində Zəfər yolunun üzərində yerləşəcək 5 ulduzlu otel və konfrans mərkəzi müasir və milli memarlıq üslublarının sintezi ilə dizayn edilib. Mərkəz 2.8 hektar ərazini əhatə edəcək. Memarlıq adət-ənənələrini özündə əks etdirən xarici görünüşündə ornamental kompozisiyalar və milli memarlıq elementləri tətbiq ediləcək. 5 mərtəbədən və 150 nömrədən ibarət otel və konfrans mərkəzində otaqlar, restoranlar, konfrans korpusları, daxili həyətlər olacaq. Səfər çərçivəsində Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyevaya Şuşa şəhərinin baş planı təqdim edildi. Dövlət başçısı və Birinci xanıma məlumat verildi ki, Şuşa şəhərinin baş planı hazırlanarkən onun tarixə zəhmətinin qorunması əsas götürülüb. Mədəniyyət paytaxtımızda həyata keçirilən bütün layihələr tarixlə müasirliyin vəhdəti üzərində qurulacaq və tezliklə keçmişdə olduğu kimi dünyanın ən gözəl şəhərlərindən birinə çevriləcək. Təqdim olunan layihədə şəhərin orta, yüksək və qarışıq sıxlıqlı olan yaşayış binalarının inşa edilməsi, şəhər mərkəzinin yeni tikiləcə və qorunub saxlanılacaq tarixi binalar və abidələrin yerləri də öz əksini tapıb. Şəhərdə uzunluğu 36,2 kilometrlik mövcud yolları ilə yanaşı, həm də 17,6 kilometrlik yeni yolun inşası da nəzərdə tutulur. Ümumi sahəsi 46765 kvadrat metr olacaq yaşayış massivi 6 əhəllədən ibarət olacaq. Məhəllə üzrə əhali sayı 2020 nəfər nəzərdə tutulur. Beləliklə 25 ədəd binanın olacağı planlaşdırılır. Bu gün təməli qoyulan birinci məhəllədə 3, 4 və 5 mərtəbəli binalar da şöya xass memarlıq üslubu ilə tikiləcək. Sonra prezident İlham Əliyev birinci məhəllələrin təməlini qoydu. <laughs>